Salam, vaxtınız xeyir olsun. AYR 24 telekanalı ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsi olan Qida Bələdçisi verilişi yenə də efirdədir. Studiyada Aysel Fərziyevadır və biz bu həftədə bir-birindən maraqlı, eləcə də aktual mövzularla qarşınızdayıq. Anonsları izləyək. Bəzi ölkələrdən Azərbaycana diri quş, quş əti, quşçuluq məhsulları və damazlıq yumurtanın idxalına tətbiq edilən məhdudiyyət aradan qaldırıldı. İrandan ölkəmizə gətirilən 64 tondan çox istifadəyə yararsız kartof məhsulu geri qaytarıldı. Fındıqda aflatoksin təhlükəsi. Bu təhlükə ilə necə mübarizə aparmaq olar? Birazdan Qida Bələdçisində. Respublikamızın ərazisinə keçə biləcək yoluxucu heyvan xəstəliklərinin qarşısını almaq məqsədindən daha bir neçə ölkədən diri heyvan, heyvan mənşəli məhsullar və xam malın idxalına müvəqqəti məhdudiyyət qoyulub. Belə ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatına görə Namibiya Respublikasının Zambezi regionunda dabaq xəstəliyi, Estoniyanın Tartuma inzibati ərazi vahidində isə yüksək patogen quş qripi xəstəliyi qeydə alınıb. Bu yoluxucu heyvan xəstəliklərinə qarşı qabaqlayıcı tədbir olaraq Zambezi regionunun diri heyvanların, heyvan mənşəli məhsulların və xam malın idxalına, eləcə də tranzit daşınmasına, Estoniyanın Tartuma inzibati ərazi vahidindən isə bütün növ diri quş, quş əti və damazlıq yumurtanın idxalına müvəqqəti məhdudiyyət tətbiq edilib. Həmçinin nəzarət tədbirlərinin daha da gücləndirilməsi məqsədi ilə xəstəlik aşkarlanmış ərazilərdən gələn yaxud da tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub. Bir neçə ölkədənsə quş qripinə görə qoyulmuş idxal məhdudiyyəti aradan qaldırılıb. Belə ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatına görə İtaliya, Bolqarıstan, Polşa, İngiltərə, Şotlandiya, Wales və Şimali İrlandiyanın bir sıra inzibati ərazi vahidlərində qeydə alınmış yüksək və aşağı patogen quş qripi xəstəliyi aradan qaldırılıb. Həmçinin xəstəliyin ləğv edilməsindən sonra gözləmə müddəti başa çatıb və vilayətlərin epizootik sağlamlıq statusu bərpa olunub. Bununla əlaqədar olaraq sadalanan ərazilərdən məhdudiyyət tətbiq edilən inzibati ərazi vahidlərindən bütün növ diri quş, quş əti, quşçuluq məhsullarının və damazlıq yumurtanın ölkəmizə idxalı ilə bağlı tətbiq olunan məhdudiyyət aradan qaldırılıb. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı bir daha tövsiyə edir ki, yüksək patogen quş qripi xəstəliyinin baş verməməsi üçün quşçuluq məhsullarının və quşların beynəlxalq ticarətinin aparılmasında ölkələrin epizootik vəziyyəti nəzərə alınmalı, quşçuluq təyinatlı istehsal müəssisələrində və bu müəssisələrin daxil olduğu ərazilərdə daim müşahidələr aparılmalı, baytarlıq sanitariya tələblərinə ciddi əməl edilməlidir. Qida bələdçisinə baxırsınız, ölkəmizdə dönər biznesi ilə məşğul olan qida obyektlərinin sağlamlaşdırılması istiqamətində nümunəvi dönər biznesi layihəsinə start verilib və bu layihə çərçivəsində 20 dönərxana seçilib, həmin dönərxanalara zəruri metodiki göstərişlər verilib, təlimlər keçirilib, eləcə də lazımi avadanlıqlarla təchiz edilib. Layihə Qida Təhlükəsizliyi Agentliyi, Dövlət Məşğulluq Agentliyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və ABAD Publik Hüquqi Şəxslə birlikdə həyata keçirilir. Məqsəd dönərxanaların texniki normativ hüquqi aktların tələblərinə və beynəlxalq standartlara uyğun şəkildə qurulmasını təmin etməkdir. İlkin olaraq paytaxt ərazisində 10, digər şəhər və rayonlarda da 10 obyekt olmaqla ümumilikdə 20 dönər biznesi ilə məşğul olan müəssisənin sağlamlaşdırılmasına başlanılıb. Hər qurumun öhdəliyinə düşən müəyyən bir funksiyalar var və burada əsas məsələ sahibkarlara müəyyən avadanlıqların təqdim olunması, qida təhlükəsizliyi ilə bağlı təlimlərin keçirilməsi və digər qurumların göstərdiyi maliyyə, hüquq xidmətləri, satış xidmətləridir. Nümunəvi dönər biznesi layihəsi çərçivəsində müəssisələrə metodiki köməkliyin göstərilməsi, qida təhlükəsizliyi üzrə işçi heyətin təlimatlandırılması, həmçinin keyfiyyətə nəzarət məqsədi ilə dövri qiymətləndirilmə kimi tədbirlər həyata keçirilir. Həmçinin obyektlər zəruri avadanlıqlarla təchiz edilir. Azərbaycan Respublikasının Prezidentinin 29 aprel 2019-cu il tarixində 11.43 nömrəli sənəd-zamanəsən Azərbaycan Respublikasında qida təhlükəsizliyini təmin edilməsi məqsədi ilə 2019-2025-ci illər ərzində dövlət proqramı təsdiq olunmuşdu. Bu müəssisələrdə həssas təbəqədən olan insanların ən az 2 il müddətində əmək müqaviləsi ilə işə başlaması da planlaşdırılır. Qeyd edək ki, dönər biznesi ilə məşğul olan qida obyektlərinin sağlamlaşdırılması layihəsinin əsas məqsədi dövlət özəl sektor əməkdaşlığının daha da inkişaf etdirilməsi, əhaliyə sağlam ictimai iaşə xidmətlərinin göstərilməsindən ibarətdir.
İrandan ölkəmizə idxal olunan 64 tondan çox istifadəyə yararsız kartof məhsulu geri qaytarılıb. Belə ki, nəzarət tədbirləri çərçivəsindən İrandan fiziki şəxs Ağayev İlkin Adiloğlu tərəfindən idxal edilən ümumi çəkisi 23,7 ton və hüquqi şəxs Zedent MMC tərəfindən idxal edilən ümumi çəkisi 40,45 ton ərzaqlıq kartof məhsulu partiyasına Qida Təhlükəsizliyi Agentliyinin müfəttişləri baxış keçirib. Baxış zamanı idxal olunan məhsuldan nümunələr götürülüb, Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarında müayinələrə cəlb olunub. Müayinələr nəticəsində nümunələrdə karantin tətbiq edilən orqanizm, kartofun qonur çürüməsi aşkarlanıb və istifadəyə yararsız ümumi çəkisi 64,15 ton ərzaqlıq kartof məhsulu partiyasının geri qaytarılması barədə qərar qəbul edilib. Rusiyadan ölkəmizə gətirilən toxumluq kartof məhsulunda da kartofun qonur çürüməsi aşkarlanıb. Elə bu səbəbdən də 67 ton kartof məhsulu Cəlavad rayonunda yerləşən məhvetmə poligonunda məhv edilib. Qida Təhlükəsizliyi Agentliyi ölkəyə idxal olunan qida məhsullarına nəzarət tədbirlərini davam etdirir. Belə ki, Rusiyadan idxal edilən kartof məhsuluna agentliyin müfəttişləri baxış keçiriblər. Baxış zamanı idxal olunan məhsuldan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarında müayinəyə cəlb olunub. Müayinələr nəticəsində kartof məhsulunda karantin əhəmiyyətli zərərli orqanizm aşkarlanıb. Agentlik istifadəyə yararsız toxumluq kartof məhsulu partiyasının məhv edilməsi barədə qərar qəbul edib. Azərbaycan Respublikası Fitosanitar Nəzarət haqqında Azərbaycan Respublikası qanununun müvafiq maddəsinə əsasən zərərvericilərlə siyahətlənmiş məhsul partiyası məhv olunması və yaxud da ki zərərsizləşdirilməsi nəzərdə tutulmuşdur ki, hal-hazırda Cəlilabad poligonunda həmin siyahətlənmiş məhsulun məhv edilməsi prosesi həyata keçirilir. Fındıq ölkəmizdə əsas ixrac yönümlü məhsullardan biridir, amma bu məhsullar üçün bəzən təhlükələr yaranır. Səbəb isə aflatoksindir. Fındıqda aflatoksin məhsulunun düzgün qurudulmaması, uzun müddət torpağın üzərində qalması, qurudulandan sonra torpaq, yarpaq, ot kimi yad cisimlərdən təmizlənməməsi, eləcə də kisələrə, qaydalara uyğun olmayan formada yığılması və düzgün şəraitdə saxlanmaması zamanı aflatoksin yaranır. Bu toksinin miqdarı normadan yüksək olduqda insan sağlamlığı üçün xüsusi təhlükə mənbəyinə çevrilir. Sizə indi təqdim edəcəyimiz materialda bu barədə ətraflı məlumat yer alıb, izləyək. Qida məhsullarında, yemlərdə və quru meyvələrdə temperaturun və rütubətin artması nəticəsində xüsusi kif göbələkləri inkişaf edir ki, bu kif göbələklərdə toksinlər ifraz edirlər. Bu toksinlərə aflatoksin adı verilmişdir. Aflatoksin xüsusi zərərli birləşmələrdir. İnsan və heyvan orqanizminə mənfi təsir göstərirlər. Onların 20-dən çox növü məlumdur. Bunlardan ən təhlükəliləri aflatoksin B1, B2, G1, G2, M1, M2-lər hesab olunurlar. Aflatoksin quru meyvələrdən biri olan fındıqda tez-tez rast gəlinir. Fındıq düzgün şəkildə saxlanılmadıqda, uzun müddət torpaqla təmasda qaldıqda, ha belə, yığın vaxtı xüsusi yad cisimlərdən təmizlənmədikdə, onun tərkibində aflatoksin yarana bilir. Bir sıra inkişaf etmiş dövlətlərdə, Avropa İttifaqı ölkələrində hər kiloqram fındıq üçün ümumi aflatoksinin miqdarı 10 mikroqram, aflatoksinin ən geniş yayılmış metaboliti olan B1-in miqdarı isə 5 mikroqram olaraq normalaşdırılır. Keyfiyyətli məhsul əldə etmək üçün fındıq bağları əlverişli sahədə salınmalıdır. Fındığın yığımı vaxtında həyata keçirilməli, həmçinin onun saxlanılma şəraitinə xüsusi nəzarət edilməlidir. Məhsul sərin, quru və təmiz şəraitdə saxlanılmalı, birbaşa günəş işığından qorunmalıdır. Mütəxəssislər fındığı növ və yığım illərinə uyğun olaraq ayırıb, kətan və brezent kisələrdə saxlamağı tövsiyə edirlər. Fındıqda aflatoksin təhlükəsindən danışmışkən, elə fındıq ixracında aflatoksinin təyini də olduqca vacib məsələdir. Mən bir məlumatı nəzərinizə çatdırım. Son 3-4 il öncə ilə müqayisə etsək, Azərbaycandan ixrac olunan və tərkibində aflatoksin olduğuna görə geri qaytarılan fındıq məhsullarının həcmi
bu il cari ildə nəzərə çarpacaq dərəcədə dəfələrlə azalıb. Bu da əlbəttə ki, aflatoksinin təyini istiqamətində görülən işlərlə bağlıdır. Bu təyinatsa əlbəttə ki, laboratoriyalarda, qida sahəsində fəaliyyət göstərən laboratoriyalarda həyata keçirilir. Bəs ölkəmizdə qida sahəsində fəaliyyət göstərən laboratoriyalarda vəziyyət necədir? Bu laboratoriyaların maddi texniki bazası, imkanları hansı səviyyədədir? Biz indi bu barədə danışacağıq. Qida Təhlükəsizliyi İnstitutunun analitik ekspertiza mərkəzinin rəhbəri Fərid Əliyev bizləndi və biz bu barədə Fərid müəllimdən ətraflı müzakirə aparacağıq. Fərid müəllim, salamlayırıq sizi. Xoş gəlmisiniz bizim studiyamıza. Fərid müəllim, dediyimiz kimi, əlbəttə, laboratoriyaların fəaliyyətindən geniş danışacağıq, amma bir qədər əvvəl biz çox maraqlı bir sujet təqdim etdik tamaşaçılarımıza. Fındıqda aflatoksinin təhlükəsi və təyini ən əsas məsələlərdən biridir, günümüzün aktual problemidir. Ölkəmizdə qida sahəsində, xüsusilə konkret olaraq desək, analitik ekspertiza mərkəzinin laboratoriyalarında aflatoksinin təyini istiqamətində hansı işlər görülür, hansı nailiyyətlər var? Çox sağ olun. Doğrudan da aflatoksin müayinəsi çox önəmlidir. Çünki aflatoksin maddəsi kanserogen maddədir. Sağlamlığa ciddi təhlükə törədir. Və onun üçün də həm bizim ixraz məhsulumuz olan fındıqda bunun təyini və qarşı tərəfin, qarşı ölkənin aflatoksinin miqdarının önəmli vurğulaması bizim tərəfdən də bu sahədə, bu müayinələrə diqqət artırılmasına səbəb oldu və bizim milli referens laboratoriyamız milli akreditasiyadan keçmişdir və sırf aflatoksin müayinəsi üzrə səriştəlilik sınaqlarında iştirak eləmişdir və həmçinin beynəlxalq EOSC metoduna validasiya olmuş metodu ilə bu müayinəni aparır və siz qeyd etdiyiniz kimi, yəni ötən illərə nisbətən bu il xüsusilə bu müayinədə bizim heç bir problemimiz olmayıb, geri qaytarılma notifikasiya olan bir məhsulumuz olmayıb. Fərid müəllim, əslində biz qida təhlükəsizliyindən danışanda, xüsusilə nəzarət tədbirlərindən danışdıq, verilişimizin əvvəlindən də başlayaraq, amma burada laboratoriyalar çox mühüm rolu oynayan belə deyək, faktordur. Çünki bütün qida məhsullarının yolu laboratoriyadan keçir. Ölkəyə idxal edilən, ölkədən ixrac edilən, bizim ölkəmizdə istehsal edilən məhsulların hər biri bu laboratoriyalarda yoxlanır və daha sonra istehlakçılara belə deyək, təqdim edilir. Bəs bu laboratoriyaların fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində hansı işlər görülür? Bugün laboratoriyalarda, xüsusilə konkret desə, Qida Təhlükəsizliyi İnstitutunun nəzdindəki laboratoriyalarda vəziyyət necədir? Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində hal-hazırda 10 laboratoriya fəaliyyət göstərir və bu laboratoriyaların 5-i Bakıda yerləşir, digəri isə regionlarda, həmçinin regionlarda 6 bölməmizdə fəaliyyət göstərir. Və bu laboratoriyaların əsas istiqamətləri heyvan sağlamlığı, bitki sağlamlığı, həmçinin qida təhlükəsizliyi istiqamətləridir. Bizim xüsusi bir laboratoriyamız da var, kompleks tədqiqatlar laboratoriyası. Bu, biraz fərqli laboratoriyadır. Burada adından göründüyü kimi mürəkkəb tədqiqatlar, baytarlıq preparatları, agrokimyəvi maddələr, pestisitlər, gübrələr, bioloji fəallığa malik qida əlavələri, bütün növ qablaşdırma məhsulları analiz olunur. Və biz bu laboratoriyaların daimi fəaliyyətini analiz edirik, onların fəaliyyətini optimallaşdırması yönümündə işlər aparırıq. Misal üçün deyim ki, həmən laboratoriyalar istiqaməti həmən bölgədə, yəni müvafiq regionumuzda hansı tələbat, hansı növ məhsullar daha çox yayılıbsa, o istiqamətdə fəaliyyət göstərirlər. Misal üçün deyim ki, bizim Xaçmaz bölgəmizdə fitosanitar laboratoriyamız var. Bərdədə isə hayvan sağlamlığı sahəsində fəaliyyət göstərən baytarlıq laboratoriyamız var. Və yaxud da ki, məsələn, Lənkəran bölgəmizdə hər üç istiqamət üzrə həm heyvan sağlamlığı, həm bitki sağlamlığı, həmçinin qida təhlükəsizliyi sahəsində fəaliyyət göstərən laboratoriyamız var. Maddi texniki bazaya gəldikdə isə mən əminliklə deyə bilərəm ki, bizim laboratoriyalar ölkəmizin ən qabaqcıl maddi texniki bazasına görə ən qabaqcıl laboratoriyalar siyahısına daxildir. Bizdə təminata xüsusi önəm yetirilir və laboratoriyalarımız ən müasir avadanlıqla təchiz olunub. Bura maye xromatoqrafları, müxtəlif detektorlu maye xromatoqrafları, qaz xromatoqraflarını aid eləmək olar. Ən müasir müayinə metodları, beynəlxalq müayinə metodları, ISO, EOSC, EPPO və digər beynəlxalq təşkilatlar tərəfindən tanınmış müayinə metodları istifadə olunur. Elə bu ilin əvvəlində biz kompleks tədqiqatlar laboratoriyamıza
ölkəmizdə və regionda çox nadir olan Kütov mayı xromatoqrafı əldə etmişik. Bu xromatoqraf vasitəsilə nümunədə bilinməyən maddələri belə aşkar eləmək mümkündür. Mən həmçinin o təkmilləşdirilmə işlərindən danışanda bəzi rəqəmləri sizin diqqətinizə çatdırmaq istəyərdim. Misal üçün, bu ilin son 9 ay ərzində bizim laboratoriyalar tərəfindən 1.428.000-dən artıq müayinə aparılıb. Yəni, bu kifayət qədər böyük rəqəmdir və bu müayinələrin haradasa 0,5% uyğunsuz nəticələr verib. Müqayisə üçün, ötən ilin rəqəmlərində deyim, eyni müddətdə bizdə 1.300.000 müayinə analiz olunmuşdur. Və daha bir rəqəm, gördüyünüz kimi bu 4 istiqamət üzrə 1630 müayinə apara bilirik bizim laboratoriyalarda. Bir daha təkrar edirəm, 1630 bu kifayət qədər böyük bir rəqəmdir. Və ötən ilin əvvəlindən, daha doğrusu bu ilin əvvəlindən biz bizim Mərkəzi Fitosanitar Laboratoriyasında tələbatı ehtiyacı nəzərə alaraq artıq bitki və bitkisili məhsullarında virusoloji müayinələrə başlamışıq. Bizim Tovuz regional sınaq laboratoriyamızda fitosanitar müayinələrə başlamışıq və bizim gələcək planlarımız, yaxın gələcək planlarımız inşallah Şamaxıda bizim kompleks tədqiqatlar laboratoriyasının yeni bölməsinin açılmasıdır. Həmçinin yeni metodları mütəmadi validasiyadan keçirmək, verifikasiyadan keçirmək. İnşallah bizim laboratoriyalarımız milli akreditasiyadan keçir və bir laboratoriyamız beynəlxalq akreditasiyadan keçir. Elə mən bu məsələyə toxunmaq istəyirdim, Fərid müəllim. Laboratoriyaların nəticələrinin tanınması, beynəlxalq səviyyədə tanınması çox vacib məsələdir. Bildirirsiniz ki, laboratoriyalar mütəmadi akreditasiyadan keçir. Beynəlxalq tanınırlıq, belə deyək, laboratoriya müayinələrinin tanınırlığını əldə etmək üçün görülən işlər effektivdir ümumiyyətlə? Bilirsiniz ki, laboratoriya analizinin nəticəsində bir sıra amillər təsir göstərir. Burada həm avadanlığın saz vəziyyətdə olması, kalibrasiyadan keçməsi, reaktivlərin keyfiyyətdə olması, personalın səriştəliyi və həm əsas meyar da bütün bu amillərin üstündə olan keyfiyyət sisteminin olmalıdır. Və ona görə də biz akreditasiya məsələlərinə çox böyük önəm yetiririk, veririk. Və dediyim kimi, bizim planımızda bu yaxın gələcəkdə, üzümüzə gələn ayda Milli Referens Laboratoriyamızın beynəlxalq akreditasiyadan keçirilməsidir. Və səriştəlik sınaqlarına toxunduz. Ondan qabaq mən istəyərdim bizim personal haqqında danışam. Qeyd etdiyim kimi, bizim maddi texniki bazamız kifayət qədər yüksək səviyyədədir. Amma bizim laboratoriyamızın ən böyük aktivi, ən böyük dəyəri əlbəttə ki, bizim personalımızdır, peşəkarlar. Yəni, qeyd etdiyim ki, 1630 müayinə aparan peşəkarlar, yəni kifayət qədər müxtəlif ixtisas sahibləridir. Burada həm bioloqlar, həm mikrobioloqlar, kimyacılar, molekulyar genetiklər, entomoloqlar, müxtəlif ixtisas sahibləridir. Və biz bunların hazırlanmasına böyük önəm veririk. Bir rəqəmi qeyd edeyim ki, bu ilin əvvəlindən artıq 40-dan çox daxili və xarici təlimlərdə bizim mütəxəssislər iştirak ediblər. Bu da çox önəmlidir, çünki bizim mütəxəssislərin peşə hazırlığı, peşəkarlığı, beynəlxalq səviyyəli analizlərin mənimsənilməsinin önəmi əlbəttə ki, yüksəkdir. Həmçinin biz beynəlxalq əməkdaşlığa da böyük önəm veririk. Bizim hal-hazırda laboratoriyamızda Türkiyədən bir sıra mütəxəssislərimiz çalışır. Biz onlarla təcrübə mübadiləsi aparırıq. Eyni zamanda bizim bu yaxınlarda bir sıra mütəxəssislərimiz Belarusiyada baytarlıq sahəsində, heyvan sağlamı sahəsində təlimlərdə iştirak eləmişdir. O ki, qaldı peşəkarlığı səriştəliyi sınaqlarında. Yəqin ki, tamaşaçılara biraz bu barədə qısa arayış vermək lazımdır. Peşəkarlıq sınaqları bu bir sıra beynəlxalq təşkilatlar tərəfindən müəyyən nümunələri hazırlayıb, bir sıra laboratoriyalara göndərilib. Və o laboratoriyalar tərəfindən həmən analizlər aparılıb, nəticələri geri dönüş edib, müqayisə etməkdən ibarətdir. Biz ən mötəbər təşkilatların, Fransa, İngiltərə, Polşa, Türkiyə və digər ölkələrin təşkil etdiyi
səriştəlik sınaqlarında iştirak eləmişik. Bu ilin əvvəlindən 100-dən çox belə sınaqlarda iştirak eləmişik və çox uğurlu nəticələr əldə etmişik. Elə o cümlədən verilişimizin əvvəlində qeyd etdiyimiz aflatoksin sınağında da biz mütəmadi səriştəlik sınaqlarında iştirak edirik və uğurlu nəticələr əldə edirik. Fərid müəllim, təşəkkür edirik sizə. Çox sağ olun. Kifayət qədər maraqlı məlumatları bölüşdünüz bizlə. Böyük uğurlardan söhbət gedir. Əslində biz bu uğurların davamını arzulaya bilərik. Ancaq sizə çox sağ olun. Gəldiniz və bu məlumatları tamaşaçılarımıza çatdırdınız. Mən qeyd edeyim ki, bizim studiyamızın qonağı Qida Təhlükəsizliyi İnstitutunun Analitik Ekspertiza Mərkəzi Departamentinin müdiri Fərid Əliyev idi. Biz Qida Təhlükəsizliyi İnstitutunun nəzdində fəaliyyət göstərən laboratoriyaların fəaliyyətindən danışdıq. Həyata keçirilən səriştəlik sınaqlarında əldə edilən uğurlardan, laboratoriyaların akreditasiyadan keçirilməsindən danışdıq. Qida bələdçisi davam edir. Yağlardan təkrar istifadədən danışacağıq, çünki bugün günümüzün aktual problemlərindən biridir bu məsələ. Yağlardan təkrar istifadə yağın tərkibinin dəyişməsinə səbəb olur və bu da insan orqanizmi üçün çox ciddi problemlərə gətirib çıxarır. Elə növbəti sujetdə mütəxəssislər yağlardan dəfələrlə istifadənin orqanizmə təsiri barədə danışıblar. İzləyək. Yeməklərə xüsusi dad, ləzzət qatan yağlardan dəfələrlə istifadə onların tərkibinin dəyişərək təhlükəli birləşmələrə çevrilməsi ilə nəticələnir. Yağların nəinki dəfələrlə qızdırılması, hətta bircə dəfə də qızdırılması onların fiziki-kimyəvi xüsusiyyətlərini, keyfiyyətini dəyişdirir. Xüsusilə də bu, təbiətdə doymamış halda olan bitki mənşəlli yağlara aiddir. İstiliyi ilə emal olunan kimi bu yağlar süni şəkildə doydurulur və bu doydurulma prosesi nəticəsində buna kimyəvi dildə desək doydurulma, saturasiya və ya margarinizasiya da deyirik. Həmin o margarinlərin yaranması belə baş verir və bir məqam da baş verir ki, yağın quruluşu dəyişir, o trans izomerlər yaranır. Trans izomerlər təbiətdə mövcud deyil. Bu tamamilə fərqli bir quruluşa malik hala gətirir yağları və bunun orqanizmə çox müxtəlif təsirləri əslində ədəbiyyatda qeyd olunur. Termal olaraq oksidləşən lipidlər membran makromolekulunun perkusiləşməsini artırır, onların mutagenliyini və genotoksikliyini yüksəldərək potensial olaraq xərçəng xəstəliyinə səbəb ola bilir. Xüsusən də açıq hava şəraitində yağlarda bir neçə kimyəvi reaksiya baş verir. Yağlar degenerasiya olunur, uçucu maddələr, arz olunmaz monomerlər, polimerlər, izomerlər və sərbəst radikallar əmələ gəlir. Bu cür yağlardan hazırlanan qidalar mütəmadi olaraq istehlak edildikdə orqanizmdə antioksidan müdafiə sistemini ciddi şəkildə pozur və bu da öz növbəsində ürək damar xəstəliklərinin, o cümlədən diabet xəstəliyinin yaranma riskini artırır. Təkrar qızdırılmış, istənilən növ yağda hazırlanmış qidaların istehlakı orqanizmdə ciddi fəsadlara yol açır. Belə qidaların istehlakı orqanizmin antioksidant müdafiə sistemini ciddi şəkildə poza bilir və ürək damar xəstəliklərinin, diabetin də yaranması riskini artırır. Bundan başqa dəfələrlə qızdırıldıqda yüksək temperaturun təsirindən yağların tərkibinin parçalanması nəticəsində sərbəst radikallar əmələ gəlir. Kanserogen xassiyyəyə malik bu maddələrin təsiri onkoloji xəstəliklərin də yaranması riskini artırır. Bunların ən optimal istifadə üsulu qızdırılmadan, termiki emala məruz qalmadan, yəni salatlara əlavə eləmək, yeməklərin üstünə hazır yeməklərin üzərinə əlavə eləmək şəklində istifadəsi tövsiyə olunur. Və burada önəmli məsələ bu duru və ya bitki yağlarının soyuq sıxım üsulu ilə, yəni soyuq preslə, sızma üsulu ilə alınması tövsiyə olunur ki, bütün o dəyərli doymamış yağ turşuları, omega 3-ü, omega 6-sı, omega 9-u onun tərkibində saxlansın. Mütəxəssislər bildirir ki, yağların təkrar istifadəsi ondan qidalar hazırlayanların da sağlamlığına mənfi təsir göstərir. Belə ki, bu cür yağlarda qızardılmış nişastalı qidaların üst hissəsində zəhərli aldehidlər yaranır. Onlar gözün və tənəffüs yollarının selikli qişasını güclü şəkildə qıcıqlandırır, funksiyasını zədəliyir. Zəhərli maddələr daxili orqanlarda, xüsusilə də sinir sistemi və qaraciyərdə daha ciddi fəsadlara səbəb olur. Ona görə də bütün zərərli təsirlərdən qorunmaq üçün yağlardan təkrar istifadəyə yol verməmək lazımdır. Bu qədər siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idim. Aysel Fərziyeva. Hər həftənin bazar günü AYR24 TV-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, növbəti həftə görüşəcəyik.